1937-ci il deyəndə Azərbaycan xalqının başına gətirilən dəhşətli hadisələrin yaşandığı bir tarix canlanır göz önündə. Çünki yüzlərlə dahi şəxsiyyətə pərəstişin qurbanı oldu. O şəxslər ki, belələrini tarix hər zaman yetişdirmir. Azərbaycan ədəbiyyatının, mədəniyyətinin ən görkəmli nümayəndələri idi onlar. Günahları isə öz intellektləri ilə seçilmələri və xalqını sevmələri idi. Ötən həftə Nizami Kino Mərkəzində məhz həmin şəxsiyyətlərdən bəhs edən Sözün Repressiyası adlı sənədli filmin təqdimatı oldu. Filmdə 1937-ci ildə Stalin repressiyasına məruz onların edam səbəblərindən danışılır. Hüseyin Cavid, Əhməd Cavad, Mikail Müşfiq, Seyid Hüseyin, Salman Mümtaz, Tağı Şahbazi Simürk, Hacı Baba Nəzərli, Bəkir Çobanzadə, Balabay Həsənbəyov, Zülfüqar Abdullayev kimi onlarla şair və yazıçılarımız xatırlanır. Azərbaycan Yazıçılar Birliyinin üzvlərinin, kütləvi informasiya vasitələri nümayəndələrinin iştirakı ilə baş tutan mərasimdə filmin ərsəyə gəlmə tarixi və zərurətindən söz açıldı. Elm adamları, ziyalılar, qələm sahibləri, mədəniyyət xadimləri bu dəfə Nizami Kino Mərkəzində Sözün Repressiyası sənədli filminin təqdimatına toplaşdılar. Mədəniyyət Nazirliyinin sifarişi ilə ekranlaşdırılan film Azərbaycanın azadlığı, daha işıqlı sabahı naminə əvəzsiz töhfələr vermiş ziyalılarımızın 1937-ci ildə amansız Stalin repressiyasına məruz qalmasından bəhs edir. Yəni, əslində, repressiya Azərbaycanda 1920-ci ildə başlamış. Ən müxtəlif sahələri əhatə edir bu repressiya. Amma biz məhz sözün repressiyası deyərək bu filmi hazırlamağa qərarına gəldik. Düşünürəm ki, ictimaiyyətə təqdim edəcəyimiz film o baxımdan lazımdır ki, biz gərək keçmişimizi, tariximizi unutmayaq, gələcək nəsillərə bunu ötürək ki, necə edirlər, gələcəkdə, bir daha bizim tariximizdə belə şeylər təkrar olunmasın. 1925-26-cı illərdə yüzlərlə siyasi fəallar sanatçı adalarına göndərildi. Ekran işinin ssenari müəllifi şair Səlim Babullaoğlu, rejissoru əməkdar artist Rafiq Həşimov, operatoru Rüfət Süleymanov, montaj rejissorları isə Ruslan Mollayev, Vüsal Qarayevdir. Filmdə arxiv materiallarından, foto və sənədlərdən, həmçinin digər mənbələrdən istifadə olunub. Filmdə bizim repressiya məruz qalmış 31 şair, yazıcı, ədəbiyyatçınas və ədiblərimiz xatırlanır. Onların 6-7 nəfərinin faciəli tarixçəsi danışılır. Sanki onlar o repressiya olunmuş ədiblərimizin bütün həyatının ümumiləşdirilmiş tarixçəsidir. Eyni zamanda Stalin repressiyalarının retrospektiv planında faciəvi tarixi və fəlsəfəsi araşdırılır. Ekran işinin görkəmli ədiblərimiz Əhməd Cavad və Hüseyin Cavidin yübləyilində təqdim olunması da təsadüfi deyil. Belə ki, bu qələm sahibləri repressiya qurbanlarının parlaq simalarındandılar. Gülnaz Hacıyeva, Elxan Novruzov, Sevgi Əlizadə, Rauf Məmmədov, Həftənin yekunu üçün.